İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi dövlət idarə etməsində aparılan islahatlara həsr olunmuş mətbuat konfransı keçirdi. Bu barədə danışan mərkəzin direktoru Vüsal Qasımlı bildirdi ki, ölkə başçısının idarə etmə siyasətinə uyğun olaraq aparılan islahatlar dövlət idarə etməsinin səmərəliyini artırmaqla vətəndaşların və biznesin maraqlarına xidmət edir. Hökumətin effektivliyi subindikator üzrə Azərbaycan regionda ən çox irəliləyiş əldə etmiş ölkədir. Belə ki, Azərbaycan öz mövqelərini hökumətin effektivliyi subindikatoru üzrə 7 pillə yaxşılaşdırmışdı. Bizdən sonra regional müstəvidə Qazaxıstan gəlir ki, 6 pillə bu istiqamətdə irəliləmişdi. Özbəkistan və Gürcüstan hər biri 5 pillə irəliləmişdi və nəhayət Qırğızistan 2 pillə irəliləmişdi. Gördüyünüz kimi, hökumətin effektivliyinin artırılması istiqamətində cənab prezident tərəfindən aparılan işlər artıq Dünya Bankının mötəbər bir hesabatında, hökumətin effektivliyi hesabatında öz əksini tapmışdır. Mən qlobal rəqabətlik hesabatında bir neçə subindikatoru qeyd etmək istəyərdim ki, bu bütövlükdə Azərbaycan hökumətinin effektiv, səmərəli fəaliyyətinə nümunədir. Əlbəttə, bunlardan birincisi Azərbaycanın 140 ölkənin arasında məhkəmələrin müstəqilliyi göstəricisinə görə 39-cu olmasını qeyd etmək lazımdır. Eyni zamanda 140 hökumətinin arasında Azərbaycan hökuməti tənzimləmənin yükü meyarına görə dünyada 3-cü yerdə gedir. Azərbaycan hökuməti siyasətin davamlılığının təmin edilməsi meyarına görə hal-hazırda dünyada 11-ci yerdədir. Gələcəyə baxış vizyonu nöqteyi nəzərindən dünyanın 140 hökumətinin arasında Azərbaycan hökuməti 10-cu yeri tutur. Eyni zamanda dəyişikliklərə reaksiya meyarı üzrə Azərbaycan hökuməti dünyanın 140 hökumətinin arasında 5-ci yerdə gedir. Yəni, bu deməkdir ki, baş verən dəyişikliklərə, çağırışlara Azərbaycan hökuməti daha qısa müddətdə, daha adekvat şəkildə reaksiya vermək imkanlarına malikdir. Vüsal Qasımlı eyni zamanda qeyd etdi ki, dövlət müəssisələrində və özəl sektorda idarə etmə islahatları, o cümlədən korporativ standartların tətbiqi üçün də yeni imkanlar yaradıb.